Göstərir radio. Günümüzün reallığı virtual aləm. Əslində toxunduğum tərəfi valideynlərin kompüterə və internetə uduzmağıdır. Amma mən bilmirəm, bu doğrudan mı çox böyük problemdir, yoxsa ki uduzmağı qəbul etməməkdir. Həm söhbətim uzun illərdir elə gənclərlə çalışır, eyni zamanda anadır, iki övladı var. Və elə onu da xüsusi qeyd eləmək istəyirəm ki, İlk televiziyaya başladığım vaxtlarda məhz mənim çalışdığım departamentin rəhbəri, ilk rəhbərim Üzlüfət Qasımova, MZ Production-ın rəhbəri, qısacası hamımızın Zulyası. Xoş gəlmişsiniz. Salam. Mən əslində bugün yolda gələ-gələ bu mövzu ətrafında biraz beynimdə götür-qoy eləyirdim. Mən deyirdim ki, mən Üzlüfət xanımla hardan başlayım? O necə mənə televiziyanı öyrətdi? Necə bizə ədəb ərkanlı olmağı öyrədirdi? Necə böyük kiçik yeri bilməyi öyrətdi? Təbii ki, o vaxt asandıydı, çünki İnternet də var idi, kompüter də var idi, amma bugünkü kimi deyildi də, yəni bugünkü kimi bolluq deyildi. İnternetə uduzursunuz, uduzuruq. Gənclərlə işləmək ilk növbədə mənim qismətimə elə düşüb ki, çoxu sizin kimi ilk addımlarını yanımda atıb. Çünki gənclər proqramı olanda məcbur orada yaş həddi aşağı olur və ona görə ilk addımlar gənclərlə atılır. Həmişə də çalışdığım o olub ki, bir özümə hesabat verəndə ki, o gənclərin yaddaşında mən yaxşı insan kimi qalım. Onların gələcək həyatında hansısa səhvlər onların həyatına təsir etməsin deyə. Ona görə də bugün elə siz də içində olmaqla o qədər qürur duyduğum gənclər var ki, bu çox bütün əməyin xoşdur. Üçün. Amma Elnar xanım, sizə bir şey deyim. Bu təcrübə analıqda bir köməyi olmur. Bu tamam başqa bir Məsuliyyətdir və bitməyən məsuliyyətdir. Bir başladınsa, artıq onun dünyaya gələcəyini bildiyin andan başlayır, yəqin ki, həyatın boyu da bitməyəcək bir məsuliyyətdir. Və mənim iki övladım var, 17 yaşında qızım və 14 yaşında oğlum var. Mən sizə deyim ki, mən internetdə ümumiyyətlə bu qadjetlər, yeni texnologiyalar, bunların istifadəsi, baxmayaraq ki, mən də bu işin içində olan adamım. Yəni, öz fəaliyyət sahəmə görə, mənim də işim bundan ibarətdir, bu texnikanın içindəyəm. Yəni, yeni təcrübə Bəli, deyil. Bəli, etiraf edim ki, mən uduzmuşam. Və mən nə qədər uduzmuşam, bir başqa valideyn nə qədər uduzub, bunun da fərqləri var. Çünki Bəli. Niyə? Bizim övladlarımızla bu sahədəki bilgilərimizdə biz uduzmaq məcburiyyətindəyik. Bizim sanki bu texnologiyaların inkişafına qədər olan biliklərimiz bir növ sıfırlandı elə bildə. Çünki biz orta məktəbdə informatikanı hansı səviyyədə keçirdik? İndiki uşaqlar informatika dərsi başlamamış artıq onun hamısını bilirlər. Mən uduzuram, eyni zamanda da onunla bir yerdə öyrənirəm. Onu da öyrətməyə çalışıram. Biz necə edə uduzmamağı bacara bilərik? Biz təki biz uduzaq, uşaq Onlar uduzmasın. Uçsun. Baxın, bu ən təhlükəli və həssas məqamı odur. Biz uduzaq eybi yox, çünki onların uğurları hər zaman bizdən daha üstün olmaları ən böyük arzumuzdur, elə deyilmi? Əlbəttə. Amma tək ki, uşaq uduzmasın. Mən uşaqlarım ilk olaraq bu 3 yaşında telefonları olub hər ikisinin. Mən bunu məcbur eləmişəm. Niyə? Çünki bağçada olurdular orada-burada və onlara öyrətmişdim. Bir düyməsi mən idim, iki düyməsi atasıydı. Və ikinci məsələ isə ən böyük səhv mi deyim, ən böyük risk mi deyim və bugünkü gün üçün də illərlə özümə yaratdığım çətinlik mi deyim, mənim oğlumun 3 yaşında PlayStation-ı var idi. Peşman deyiləm düzü, çünki o PlayStation-sız onun həyatı necə olardı bilmirəm. İndi 14 yaşı var, yenə onun həyatının ayrılmaz hissəsi bu oyunlardır. Bundan qaçmaq mümkün Bəlkə deyil. Bəlkə də o 50 yaşına qədər də gedəcək, çünki bugünkü bəli, gün bəli. O aparaturaları evlərdə quraşdırılan insanlarla şəxsən söhbətim olub. Deyirlər ki, Nari xanım, inanın, birinin 55 yaşı var, bəli, bəli. Onun evdə ayrıca bir otağı var və orada bütün bunlar hamısı qurulub yüksək səviyyədə. Elədir. Yəni, o da onlarda oturur, yəni istifadə edir, oynayır, adam orada dincəlir, stres atır. Mən bunu keçirdim tamam başqa bir iş birliyi, qarşılıqlı əməkdaşlıq mı deyim də oyna. Biz oyla birinci başladıq barter məsələsinə. Hə, Çünki, bu artıq işi bəli, çözməyə doğru bəli. Gelir. Biz oyla ona heç bir qadağa qoymurdum.
hələ bağça yaşındaydı. Böyük tələblərim yox idi ondan əslində də ki, dərsləri qalıb, nəsə qalıb, nəsə qalıb. O dövrdə, bağça dövründə bir xüsusi qadağalar yox idi. Amma eyni zamanda da var idi. O bilirdi ki, məsələn, icrası olunmalı olan tapşırıqları eləməsə, oynamayacaq. Davasız, heç nəsiz, mənim ən böyük cəzam övladlarımdan küsməkdir. O da bir gün çəkməz heç vaxtı. Amma müəyyən müddətdə incikliyimi... Yox, olmur. Artıq heç olmur bu yaşda. Amma o kiçik yaşlarında olurdu. Küsürdüm, qaşqabaq edirdim, əzizləmirdim onları. Bilirdilər ki, hə, biz onu incitdik. Anamızı incitdik deyə də bu şəkildə. Yəni, səs küyü salmadan, əl yox, qaldırmadan... Təbii heç ki... bir şəkildə, heç bir şəkildə. Və ilk olaraq həmin 3 yaşında uşaq virtual əlifbanı klaviaturadan öyrəndi. Allah. Yəni, həqiqətən də əlifbanı ilk olaraq virtual öyrəndi. Ondan sonra ünsiyyət qurmaq bacarıqları onda yarandı. Çünki hər şey, o sevdiyi şeyi müzakirə etməyi sevirdi. Özündən yaşca böyüklərə öz oyunlarını, onu necə orada öyrəndiyini, hətta inanın, o elə qəhrəmanların, elə oyunların adını çəkirdi ki, mən 2-3 dəfə soruşurdum ki, tələffüzünü düzgün mən deyə bilim. Bu, onun yaddaşına çox gözəl kömək edirdi. Çünki hamısı xarici dildədir. Oyunlar da, qəhrəmanlar da və siz bilirsiniz, virtual oyunların sujet xətti o qədər maraqlı olur ki, onun o bütün görünüşü, qrafikası, hər şeyi də. Və bu ilə bağlı bu, bunları öyrənirdi. Artıq məktəb yaşına çatanda onda daha ciddi müqavilələr başladı. Demək ki, uşaq əslində PlayStation oynamırmış, IQ səviyyəsini qaldırmış. Bəli. Bəli, həqiqətən də elədir. Maraqlarını istiqamətləndirmək deyək də buna ki, dərsin qalıbsa oyun yoxdur. Özü də bilirdi. Yenə də eyni qaydada devam edirdi. Eyni qaydada. Və dostlarının arasında. İkinci bir məsələ də artıq eyni zamanda bunun maddi tərəfini uşağa başa salırdım. Sən hər ay bir oyun ala bilməzsən. Heç biri ucuz deyil o oyunlar. Bəli. Biz sənə məsələn tətildən tətilə yeni oyunlar alacaq. O artıq bunu sənin bilirdi. Sənin ya da yaxşı göstəricilərinə baxıb oyun bəli, ala bilərdi. Bəli, o da sözsüz, o mümkün deyil orada göstəricin yaxşı deyilsə, bu olmayacaq. Yaxşı olacaqsa da o tətildən tətilə oyun olacaq. Amma bundan sonra keçdik ilin qiymətlərinə. Daha tətildən tətilə yox, yəni ilin nəticələri, illik nəticələrə görə bu hədiyyələr olacaq. Və bu, ibtidai sinfi başa vururdu, çox zəifləmişdi. Dərslər çox almışdı, bəli, oğlum. Tək kompüter idimi orada, başqa maraqlar böyüdükcə maraqlar bəli. Artır. Bu zəifləmişdi. Mən buna şərt qoydum ki, şərt deyəndə daha doğrusu bir söz verdim ki, sən bu ilin sonuna, dördüncü rübdə idi artıq, sən bu ilin sonuna mənə bütün beşlərlə bu illiyi düzəldib hər şeyi. Çünki müəlliməsi deyir ki, birinci yarım ili çox yaxşı gəlib, ikinci yarım ildə axsıyıb bu deyə də. Sən bunu versən, sən mənə nə istəsən, mən onu alacağım sənə. Eyni şeyi qızıma da dedim. Qızım da onda, ondan 3 yaş böyük idi. Deyim, ikiniz də. İlin sonuna, mənim qamağıma üzaq gəlsəz, ağzınızdan nə çıxdı, mən onu alacağım. Onu sonra yoldaşıma deyirəm ki, bir də bu qələti eləmərəm deyə. Bu PlayStation 4 istədi və aha. Təzə çıxmışdı, çox bahaydı. Qızım da elektropiano istədi. Yəni, qiymətlərinə baxanda, mən çox böyük ziyana gedirdim də, amma elədilər onu. Amma veriləndə bir söz var, bəli, yəni bir anlaşma bəli, var, onu elədilər, da etmək lazımdır. Biz də onu etdik. Bəs qızınız? Qızımda oyun marağı yoxdur. Təbii ki, bu mövzuda fərq amma var. Amma qızımda telefon marağı da təbii formasında. Qızım indi məsələn orta məktəblə paralel IT Akademiyasında oxuyur, memar olmaq istəyir, bu il orta məktəbi bitirəcək. IT Akademiyasında oxuyur və orada artıq 3D Max, ArchiCAD, AutoCAD, bütün bunlar bu Photoshop, kompüterdə internetə bağlı bəli, məsələlərdir. Bütün bu proqramları öyrənib. Qızımın marağı şəkil çəkmək idi telefonda. Ona peşəkar fotoaparat alıb verdik ki, bunu daha peşəkar formasına öyrənsin. İstiqamətlənmə. Qızlarda bu məsələ biraz asandır. Əslində uzun illər keçdi. Üzlüfət xanımdan bu mövzuda da özüm üçün də ana olduğum üçün çox şey öyrəndim. Yəni, bax, bu hələ verilişimizin yarısındayıq da. Yəni, aha. Biz doğrudan çox şey öyrəndim. Və buradan, misal üçün, analara üzümü tuturam, eyni zamanda atalara. Yəni, siz düşünürsünüz ki, bugün uşaq mən nə deyirəm, ona əməl etməlidir. Onun kompüterə bağlılığı artıq hörmətsizlikdir, maraqsızlaşdı, mən dediyim olmalıdır. Diktatorluqdan keçmək lazımdır. Bugünün uşaqları ilə diktatorluq
olmayacaq. Onsuz da onlar qalib gələcəklər. Xala maraqsızdır, bibi maraqsızdır, əmi maraqsızdır, dayı maraqsızdır. Yəni, niyə görə? Çünki bir telefonda, bir kompüterdə 1 milyon variant. Bəli. Yoxsa seçim ki, imkanları. Sizin dediyiniz hansısa məsləhət, baxın. Bayır soyuqdur, altdan finka geyin. Ya, o da qayıdır, deyir ki, misal üçün, mən bütün günü baxıram bu ingilislərə, amerikanlara, onlar da görürəm ki, qışın vaxtında üstdən kurtka geyiniblər, amma altdan şortikdə idman edirlər. Hər bədənin üst temperaturu var da, yəni. Və ya, axşam dırnaq tutmaq olmaz. Niyə? İzahı da yoxdur. Var, bu ailələrdə doğrudan da bu uşaqların çox ciddi problemləri var. Uşaq özünü tapa bilməyəcək, uşaq IQ səviyyəsini artıra bilməyəcək. Düşünürəm ki, valideynlə uşaq bu mövzuda doğrudan da dost olmalıdır. Başqa çıxış yolu yoxdur. Ümumiyyətlə, zorla gözəllik olmaz deyirlər də, zorla heç nəyə nail olmaq olmur. İlk növbədə uşaqların ikisinə, mən hər ikisinə, bəli, onlar mənə bir şey deyəndə qərar verməmişdən əvvəl, mənim ilk sualım olur ki, sən necə istəyirsən? Çünki qadağalar da nifrətə gətirib çıxarır. Sən necə istəyirsən? O hansısa mənə uyğun olmayan, yəni düzgün olmayan variantı desə belə, mən anında ona sən düz demirsən demirəm də yenə də. İzah. Çünki istəyirəm, niyə bunu seçdi, niyə bu variantı seçdi deyə. Bir də ki, uşaq azadlığını hiss etməlidir. Yəni, atadan qorx, anadan qorx, müəllimdən qorx. Bütün böyüklərdən qorx olmur. Üzlüfət xanımın ailəsində mi? Təbii ki, internet, kompüter yox idi. Onda bol-bol kitablar var idi evdə. Bir otaqda kitab rəfləri, masanın üzərində kitablar, rəflərdə kitablar. Sizdə var. Yox, sizin ailənizdə valideynlərlə sizə olan uşağı, yəni sizin valideynlərinizin sizə olan münasibəti necə idi? Bu, hardan gəlib? Bu, mənim... Anlaşma... Baxın, bəli, nəsildən nəsilə ötürmədə artıq sıfırlanıb. Aha. Düşünün, mənim valideynim indi də telefonu istifadə edə bilmir. Düzdür mü? Mənim anamın 85 yaşı var. Allah bütün valideynlərə ömür versin. Amin. O, bugün telefondan istifadə edə bilmir. Anamın mənə öyrətdiyi isə mən övladıma öyrədim, sevgini ötürməkdir. Ancaq. Yəni, çünki heç vaxt bizə səsini qaldırmayıb, heç vaxt o qadağalar bizim evdə də olmayıb da. Onun mənə öyrətdiyi, bacardığın qədər bacardığından da çox onu çox istə, sev və eyni zamanda hiss etdir. Onu çox istədiyini hiss etdirdi. Mən anamdan öyrəndiyimi ona internet texnologiyasında öyrədə bilmərəm axı. Təbii. Özümüz televizor pultunu yo, çox böyük yaşda... Bilmək istəyirdim ki, nə köməyinizə çatıb uşaq tərbiyəsində? Uşaq tərbiyəsində onu həyatdaki... Onu bilmək istəyirdim, bildim, ancaq, sevgi, bəli, o diqqət, tərəfdən, amma bu tərəfdə qayğı, gündən. Bu tərəfdən isə bugünkü günün tələblərinə görə bu mənim iş fəaliyyətimin də burada. Kitablarla araları necədir? Deməli, yo, mən bir indi, kitab... Yəni, siz qonağımsınız deyə deyil. Sizin uşaqlara ünvanlandıram. Amma deyil. Ümumilikdə bütün yaxşı elə analara deyil. Sual yaxşı verəm bunu. Kitablarla ara necədir? Mən kitab buna... yoxsa telefon? Telefon kitab, təbii, yoxsa kompüter? Təbii ki, ikincisi. Mən buna bir kitab almışam, özüm. Ki, oxusun istəyirəm də. Oyun gedir aramızda. Hər gün mən bu kitabı gətirib onun kompüter stolunun üstünə qoyuram. Kitab siyirmədə olur. Axşam yatınca yanındakı şkafın üstünə qoyuram. Kitab siyirmədə olur. İnanın, bir ay səbr etdim. Sözlə heç nə demirik. O kitabı bu oxuyacaqmı? Hətta onun marağında olan kitabıdır. Elon Musk'ın həyatından bəhs edən kitabıdır qalın formasında. Bilirsiniz nə edir bir ay sonra? İstəyirsən, onun bütün həyatını sənə dəyişim, danışım. Vəsələn. Bu kitabı qoy kənara, vəsələn. Deyirəm, necə bəs? Onun daha nazeyini tapıb İnternet. Alıb oxuyub. Hə, alıb oxuyub. Çox onun qısa variantı var idi. Onun haqqında film, yenə YouTube-dan, yenə daha internetdən məlumatı tapıb onun haqqında. Və onun bütün ən maraqlı tərəfi, onun kaprizlərini və onun PlayStation-a olan sevgisini mənə danışır. Düz deyib, burdan alimlər açırırıq interneti də elə yenə də araşdırırıq ki, alimlər burdan deyir ki, uşaqların inkişaf dövründə onları telefondan uzaq tutun, kompüterdən uzaq tutun, filan bunları anlayıram. Normal, amma bu günlərim, bugün ən öndə gedən təhsil ölkələrində uşaq məktəbə gedəndə, uşağa elə götürüb birdən planşet və ya kompüter verir məktəbin özü. Deyir ki, get, bütün dünya və həyat bunun içindədir. Bunu öyrəndisə bütün hər şeyi bilirsən. Düz deyək, kompüsursuz sahə yoxdur artıq. A, yoxdur, yoxdur. Heç bir hansı sahəni seçir, seçsin. Amma məsələn, oğlumun məqsədi proqramist olmaqdırsa, o bunu öyrənmək istəyir. Mən də ona mane olmuram. Amma ən vacibi
Öncə uşağın nəyi bacaracağını və nəyi istədiyini öyrənməkdir. Bu çox çətindir. Deməli, Zülfəqar xanım, valideyn oldunsa, maraqlarının çox faizi uşağın üzərinə köklənməlidir. Diqqət daha çox uşağın üzərində. Yəni, sən özündə uşağını həyata hazırlaya bilərsən və ya əksinə, sən şərait yarada bilərsən. Ən gözəli. Ki, uşaq özünü, gələcəyini qura bilsin. Sən də bu yolda ona ən yaxşı dəstəkçi olacaqsın. Ən vacibi, bu kompüterdən də, bu dünyanın bütün hər gün necə dəyişirik? Bir il əvvəl hansı həyatdaydıq, bugün pandemiya ilə hansı həyatı yaşayırıq və gələn il hansı həyatı yaşayacağıq bilmirik, düzdürmü? Bizim bu yaponların, psixologların, onların bir məqaləsini oxumuşdum, orada yadımda qalan sözdür ki, uşağa valideynin verə biləcəyi ən böyük miras ona analiz etmək və qərar qəbul etmək qabiliyyətini öyrətməkdir. Hər şeyi özü analiz edib qərar verə bilsin. Bugün yanımdadır, sabah mənim yanımda olmayacaq axı. Hər düşdüyü situasiyada yanında anası, bacısı, dostu, böyüyü kimsə olmayacaq ki, o vəziyyətdən necə çıxacağını qərar versin. Düzdürmü? Əslində, bugün qadağalarla, uşaqla anlaşmırsınızsa, razılaşmırsınızsa, siz əslində gələcəyə uşağınızı addımlamağa deyil də, uğura deyil də əziyyət çəkməyə yönləndirirsiniz. Tam doğru. Olmaz. Tam haqlısınız. Çünki o özü o çıxış yollarını tapmasa, çapalayacaq da. Üzvə xanım həmişə çapalayacaq. O çox həmişə baxacaq belə ana yox, belə baxacaq ata yox, əmi yox, bibi yox, bacı yox, qardaş yox və çapalaya-çapalaya. O öz yaşıdlarından da geri qalacaq və adama da dünyasını, həyatını bir dəfə yaşamaq şansı verir. Bir də burada həssas bir məqam da var. Qadağa eləyir, qadağa qoyursan hər şeyi uşağa, düzdürmü? Bu uşaq sabah istər-istəməz cəmiyyətə çıxanda oradakı yaşıdları, nə bilib, hansısa end terminlərdir də bunlar hamısı. Oyunun adı, onun qəhrəmanı, yeni artıq çıxan telefonun adı, nə bilim, imkanları, yeni kompüterin konfigurasiyası, imkanları filan da uşaq dünyadan bir xəbər olacaq. O isə hər şeyi bilməlidir. O hər şeyi bilməlidir. Mənim yoldaşım oğluma birinci dəfə söyüşləri izah edəndə mən belə oradan panikaya düşmüşdüm ki, nəyin yirsən? O qayıtdı ki, o sabah başqasından eşidəndə bu pis sözdür bilməlidir. Çox az yaşı var idi onda. Deyir ki, o bilməlidir ki, bu söz pis sözdür. Bunun mənasını bilməsə deyir, o özü də bir gün onu dərk etmədən təkrarlaya bilər deyədir. Bizim artıq həyat oyunlarımız yoxdur. Hamısı telefon oyunları olub. Bir dəfə Hülya Afşarın Türk kanallarında bir proqramı yayımlanırdı. Mən o xanımın yəni proqramlarını izləyirəm, aparıcılıq etdiyi proqramları. Arda Turan var, Türkiyədə məşhur futbolcudur. Ona sual verirdi ərkək çocuğunun, yəni oğlan uşağının həyətdə küçədə oynamasını, nə bilim, orada tərbiyəsi pozulur. O dedi ki, oğlan uşağı həyətdə söyüş öyrənir. Amma eyni zamanda da bilir ki, o söyüşü kiminsə anasına, bacısına söymək olmaz. Bəli. Yəni, həyətdə deyir, həm onu öyrənir, həm də bunu öyrənir. Mən düşünürəm ki, valideynlər də bugünkü gün uşaqları ilə ayaqlaşmaq üçün internetin daha faydalı tərəflərindən baxmalıdırlar, yəni faydalanmalıdırlar. Əgər valideynlər doğrudan da özlərini internetlə kəşf etsələr, onlar uşaqlarını da kəşf edəcəklər. Amma bizim övladımıza verməli olduğumuz ən vacib şey nədir? Mən bunu özüm üçün deyirəm də. Mən onun birinci milli kimliyini öyrətməliyəm. Sən kimsən? Bəli. Sən hardansan? Çünki sabahsı günü o Azərbaycanda, bəlkə də həyatı boyu Azərbaycanda yaşamayacaq. Amma hara getsə də Azərbaycanlı olduğunu bilməlidir. Bu çox vacibdir. Dostunu düşməninə öyrətməliyik. Əlbəttə. Yəni, düşmən deyəndə bilirik ki, nəyi nəzərdə tuturuq, hər şey. Və yaxşı ki, bu bizdə var millətimizdə. Olmasa bu qələbə olmazdı. Mən savaş vaxtı 44 gün ərzində baxırdım da sosial şəbəkələrdə, görürdüm ki, valideynlər fotosesiyalar edirlər uşaqları, vətən, yəni də hərbi paltarlar geyindirirlər qızlara, oğlanlara, daha çox oğlanlara, nə bilim, silah filan fotosesiyalar. Tamam, bu da gözəldir, amma bizim, misal üçün, verilişimizin baş redaktor var, Samirə xanım Səfərəliyeva, onun qızının, yəni uşaqdır. Onun qızının, yox, rəsm əsəri deyildi. Onun qızının yazdığı bir məktub var idi. O qədər gözəl yazmışdı. Haralıyam, kiməm, Qarabağ mənim üçün nədir? Yəni, bu çox önəmlidir. Bu çox önəmlidir. Mən inanmıram. Medinanın nə vaxt yadından çıxa bilər o yazdığı məktub? Heç vaxt. O artıq o uşağın arxividir. Onun oxuduğu sinifin arxividir. O məktəbin arxividir. Görün, nə buydu böyük iş görüb. Bir məktub yazmaqla. Çünki o kimliyini bildiyi üçün də o kimliyə sahib çıxacaq.
Bu övladlarımızın bu önemlidir. En ötürəcəyimiz, en vacib olan ötürəcəyimiz miras budur. Çox sağ olun Nisbət xanım. Düşünürəm ki, bu mövzuda en gözəl həmsöhbət seçdik. Əla oldu. Əslində uzun uzadı sağollaşıb da bir də nədən danışdıq demək istəmirəm. Sadəcə olaraq bunu deyəcəm. Əgər uşağınızla bağlı nələrisə kəşf etmək istəyirsiniz, ən əsası özünüzü kəşf etmək istəyirsiniz, uşağını kəşf etmək istəyirsiniz, onda göstərirdi radionu izləmək mütləqdir. Salamat qalın.